Ağlamağın həll edə bildiyi 5 problem. İnsanların bir çox fərqli hissləri var və bu hisslər bəzən fiziki olaraq da yaşana bilər. Sevindiyimiz zaman gülmək, kədərləndiyimiz zaman ağlamaq kimi. Təkcə kədərli hiss etdiyimiz zaman ağlamırıq, həm də sevincli olanda da qorxan zaman da ağlaya bilirik. Ağlamağa negatif və ya pozitiv hisslər səbəb ola bilir. Amma hələ də dünyada ağlamağı zəiflik olaraq qəbul edən insanlar mövcuddur. ABŞ-da aparılan bir araşdırmada qadınların ay ərzində 35 dəfə ağladıqları müəyyən olunub. Kişilərdə isə 19 dəfə sadəcə göz yaşı axıtdıqları müəyyənləşib. Ağlamağa ehtiyacınız olduğunu düşünürsünüzsə, göz yaşlarınızı geri çəkməyin. Çünki bu sağlamlığınız üçün faydalıdır. 1. Stres. Kapitalist cəmiyyətinin ən böyük problemlərindən biri stresdir. Xüsusilə böyük şəhərlərdə, nəqliyyat, iş və ev həyatında yaşadıqlarımız bizi stresə sala bilir. Streslə mübarizə aparmağın yollarından biri də ağlamaqdır. 2014-cü ildə bu mövzuda aparılan araşdırma ağlamağın stresə kömək etdiyini təsdiqləyib. Amma ağlamaq stresə həmin an təsir etmir. Bədənin rahatlaşması üçün bir neçə dəqiqə də gözləmək lazımdır. 2. Qan təzyiqi. Qan təzyiqinin artması yüksək təzyiq, iflic, infarkt, ürək çatışmazlığı və hətta böyrək çatışmazlığı kimi ciddi sağlamlıq problemlərinə yol aça bilir. Araşdırmalar göstərmişdir ki, ağlamaq sadəcə təzyiqi aşağı salmaqla kifayətlənmir, həm də onu tarazda saxlamağa kömək edir. Amma gərgin ağlanma seansı nəbzə pis təsir edir. 3. Yığılan toksinlər. Stres və pis qidalanma ilə bədənimizdə bir çox toksin yığılır. Ağladığımız zaman bu toksinlər bədənimizdən atılır. Ağlayan zaman gözümüzdən axan gözyaşları toz və duman kimi şeyləri gözümüzdən təmizləyir. Digər yandan ağladığımız zaman bədənimizdə yığılan toksinləri də bədəndən xaric edir. Bu şəkildə ağladığımız zaman bədəndəki kortizol, stres hormonu səviyyəsi düşür və bizim ruh halımız daha sakit olur. 4. Ruh halı. Zamanla fərqli ruh halları yaşadığımız normaldır. Hətta bəzən o qədər aqressiv oluruq ki, özümüzü tanıya bilmirik. Ruh halımızda olan bu dəyişikliyin bir səbəbi olur. Bəzən də olmur. Ruh halımızı sakitləşdirməyin ən asan yollarından biri ağlamaqdır. 5. Ağrı. Fiziki ağrı hiss etdiyimiz zaman özümüzdən asılı olmadan gözümüzdən yaş gəlir. Bu, bədənin ağrımızı azaltması üçün işə saldığı mexanizmdir. Araşdırmalar öz-özünü göz yaşı axıtmağın oksitosin və endorfin ifraz etdiyini müəyyənləşdirir. Bu maddələr insanın özünü daha yaxşı hiss etməsinə kömək edir. Həm fiziki, həm də duyğusal ağrını yüngülləşdirir.